Вот мы были в Агдаме, когда пал Агдам, и там творилась паника и неразбериха среди военных. Вот скажите, в Кубатлах, что происходило в момент входа наступления армян на Кубатлы? Что там было? Yeah. Август Айн, Тагарбанбеш Насреде Миолаж, Савраль Ална Насара, Кубатла, Маас, там Мас Решагатнагалд. Август Айнда, да милаш чердана арабта. Azminlədan başqa əlaqələr kəsildi. Və Qubadlının işğal olunmasının əsas səbəblərindən biri isə mən deyərdim ki, orada hakimiyyətin əvvəlki hakimiyyətin, sonradan təzə hakimiyyətin gəlməsi. Bunlar arasında olan tirəlik də bu əsas səbəblərdən biridir. Ona görə ki, e, burada bəzi əvvəlki hakimiyyətdə olan qüvvələr, onlar bəzi kəndlərin hətta boşadılmasını qəbağasıdan planlaşdırmışdılar. Az, sonradan ansız ki bu prezidentə etimad göstərmək barəsində avqustun 29-unda keçirilən referendum barəsində buna qədər bizə də məlumat vermişdilər ki, ayın axırına qədər qubadlını gözləyin, sonra hər işlər yaxşı olacaqdır. Ancaq biz əlbəttə mənim deyim bizim bütün saldat, bizim saldatlar, bütün ofserlər avqustun axırına qədər həqiqimən hərənədə gecə gündüz bütün postlarda ayıq durdular, çalışdılar. Ancaq buna baxmayaraq yenə də daxili mən deyərdim ki, bu da Qubadın getməsində yenə daxili qüvvələrin, hansı ki, o, təxribat deyirlər, təxribatın da müəyyən qədər təsiri oldu, ancaq buna baxmayaraq bizim Vayenin bu hərbi cəhətdən yaxşı təmin olunmaması. Mən deyərdim ki, bu dispekhota deyil, pehotanın, pehotanın yaxşı təmin olunmaması, onun inamsız olması bu bir növ ə qubadın getməsinə səbəb oldu. Siz inandırım ki, biz artilleriyə, artillerə həmişə hansı, deməli, düşmən toscasından bir ən azı, ən azı 8 kilometr arxada olmalıdı. Ancaq biz bəzən axır vaxtları qubadın gedən, gedən gedən vaxtı artıq elə oldu ki, hətta bizim elə vəziyyət alınmışdı ki, bizim mərkəz belə bizlə mərkəzlə belə bizim əlaqamız kəsilmişdi. Bu İnanmaq olmaz burda, bu necə? Piyxota bizdən qabaqda 10 kilometr qabaqda durur. O artıq qovadını tərk edib gedir bizim xəbərimiz. Ola bilər, ola bilər, şey, məsələn. Tor. Vətəndaşlıq adamlar da öz a, gördüyümüzü deyirik ki, çox sözlər eşidilmişdir. Ona görə də xırdalamağın da heç bir mənası yoxdur bunu.

чтобы мы могли отразить нападение армян и так сказать удержать районные центры вообще весь район вот что необходимо было как вы считаете? там было там пмп Əgər piyxot gəlirsə, piyxotanın qarşısında heç vaxt artilleriya tam artilleranı almaq olmaz. Artillerə piyxotan dalda olmalıdı, həttin artı dalda olmalıdı. Ancaq biz elə yerə, elə günə gəlib çatırıq ki, görürük biz qabaqda dururuq. Ancaq piyxot da bizdən 5 kilometrdə, 6 kilometrdə olsa arada bizdən dalda çəkiniblər. Pehoda gedəndən sonra artlərə heç bir imkan yaradıb heç bir rayonu saxlaya bilməz. Gələcək artlərə başlayanda qrad qrad arudya qabısı verişlə ötünən hamsin gələ qarşısını almaq birinci pehoda keçək ki, ondan sonra artlərə başlayıb hərəkət etməyə. Hə dərli <coughs> hər şey mülkü millət qaldı, sağ qaldı özləri. Qasan qaşdı, Qasməndə qaldı. Biz əvəzinc öz mövqeyimizdə durduğumuz yerdə gördük ki, yaz düzü değən yerdən ermənlər taxtlarına yandırır kəndi. Ondan sonra vurdular bizim bir samolyotu. Cobra deyirlər, nədir onu. Biz hələ hazırda o vaxta qədər öz yerimizdə idik. Gördük ki, Pehota o bu peravaldan düşdü aşağı, Muradxanı kəndindən yuxarıdan düşdü. Biz yenə öz yerimizə dayanmışdıq. Bir artıq gördük kəndin içində pehoda qasır, tanklar da yuxarıdan aşağı gəlir Ermən tankları. Da biz məcburət qarşısında qaldıq ki, yığışdıraq əlimizə nə düşdür yığışdıraq çıxaq. Gəldik bazarın yanı çatanda, məktəbin yanına. Bizi başladılar tankdan atışa tutmalar. Bizdə texnik Vaditel Şirinov. Ya şey. Ya Şirinov.

это Чавина, Командование вот именно этим участком фронта или Министерство обороны? Вот как офицер, который пережил это потрясение сдачу кубатов, вот что вы можете сказать? Да, тогда это да. А. Şu onda buca hayır. Sağ olun. Başla, bejit. He, bejit. Come on. Bu i komandovaniya yox. Siz söyəcəksiz, niyə Vəqdadə mi, bütün soldatlar qışlayırdı, ki, komandovaniya yoxdur. Də, da, davam. Komandovaniya bax, mən bax, dediyim yenə təkrarlayiram. Biz qubatdan çıxmağa məcbur olduq, gəldik gəldik Quba'nın hələ alınmayan kəndləri və ayda şada hansı ki Zəngilan yaxınıdır. Gəlmişdi Naçan front, Naçan front indi gəlib bizi tapıb burada. Naçan front Qubalı o boyda rayon gəlib, gəlirdi, düşəydi o nə deyirlər ora? Məmərdə düşəydi. Gəlirdi Zəngilanda düşəydi, gözləyirdi ki bu nə məsələdir. Ordan gələnləri oradan qaytarırdı. O oradan bura 50, 60, 100 km o gəlmişdi. İndi 3 gündən sonra da ağlarına gəlib ki bura kömək lazımdır. Gəlib burada indi Yenə də bax heç dəqiq deyən yoxdur. E, mən sizi aparıram harasa. Bir də nə söz atırlar yoxdur. Dünən axşamdan yoxdur. Bir də komandırdı, deyir sən düş qabağına, mən zəngilənə batare zəngilənə va getdik. Hara gedək? Kim göstəriş verəcək bizə? Onu bilən yoxdur, demir heç kim. Orada keçəcəyi o mən 100% bilirəm. E, çox olub. Va pikotan uşaqları da özləri Şəmkirdən gəliblər. Tanımayan uşaq bu asıblar ortaya hansı keçiş düşmənin yerini özləri bilmir ortaya ora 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 getdiler ora bu anladılar qurğu aldılar bu anı qurğaladı hamısını qırırlar da biz də elə topçulara bacalar salacaqlar ortaya durca orada pekhota vəzi 200 metr 1 kilometr topla vurmaq ola bunu pekhotas var dursun qabaqda qranatamotlu ilə elə bilirlər ki tank elə ancaq vurulmalı topla hələ tankı ona elə bilsələr yaxşıdır deyək tank vurulu topla o adi bir dən adam görürlər deyə davay vur sağa sola 10 dərsə ora gedir saldatı, Erməni saldatını 10 yanvar atdılar. Atdırırlar daha doğrusu. Mən dediyim odur ki, gedərik o prikazdan da. Getcəy də bu gəlmişi vurışmağa. Əlbəttə məqsədimiz də daima buradan ona yol yoxdur. Gedərik, amma rukavadi olsun. Aparsın bizi, qoysun, göstərsin. Kartanı qoyub onlara desək ki, biz bilməliyik. Düşmən hardadır, bunu bilmələr axı. Gedəz Angilana, nə olsun ki? Cəb sağçılar ortaydı. 18-19 yaşlı uşaqlardı. Qırıb töküldü hamısının. İndi elə bir ildir Şəki Qubadlı zonasındaydı. İndi elə biz görməmişik ki, Həşomsa komanda ilə yani, götürsün, atsın kartanı, kart da istəsən. Ancaq cəmaata uşaqlar bit düşüb, alt-paltları turşurmaqdan söhbət edilər. Başqa va, elə-belə elementar, elə-belə boş-boş söhbət edirlər. Bir dəfə bir dənə adam komandirə görməz üçün komandir oturur, deyək ki, litsensiya komandirə otur, gəlin abstanovka qurağın, plan qurağın ki, hansı istiqamətdə üzüm çəkməliyik. Elə şey bizdə həddindən artıq yoxdur. Ona görə də bax biz bu günə gəlib çatırıq ki, ən axırıncı ştab briqada bizə xəbər verməlidik ki, ən axırın vaxtındakı siz topçular, üzi Mohaşirədə düşmüsüz. Siz çıxın, çıxın aradan. O bizdə olmayıb. Mən